Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ermənistanın Gümrü şəhərindəki Rusiyanın 102-ci hərbi bazasının qarşısında yenidən nümayiş keçirilib. Report xəbər verir ki, bu barədə Hraparak nəşri məlumat yayıb. Etirazçılar bildirib ki, Rusiya Ermənistanın üzləşdiyi problemlərin həllində qeyri-aktivdir. Milli Demokratik Qütb Təşkilatının təşkil etdiyi mitingdə 100'e yaxın insan iştirak edib. Qeyd edək ki, bundan əvvəl Rusiya hərbi bazası yaxınlığında keçirilən aksiyada 100'dən çox adam saxlanılmışdı.